Hər saatın öz hekayəsi var burada. Həyatımızın hər dəqiqəsinə şahid olan saatlar, onların hər anımızı ölçən əqrəbləri bizə zamandan nə qədər asılı olduğumuzu göstərir. Bu sirli, sehirli əşya ixtira olunduğu vaxtdan insan həyatının ayrılmaz hissəsinə çevrilib. Buna görədir ki, onunla maraqlananlar da, ona xüsusi əhəmiyyət verənlər də az deyil. Elə reportajımızın qəhrəmanı Ramiz Əliyev kimi. Ramiz bəy ixtisasca energetikdir. Saatsazlığa maraqsa ona atasından keçib. Elə bu səbəbdəndir ki, bir-birindən maraqlı, qeyri-adi və antik saat kolleksiyasını yaratmaq qərarına gəlib. Kolleksiyacımız köhnə və işlək vəziyyətdə olmayan saatları təmir edərək, onlara yeni həyat verir və kolleksiyasına daxil edir. Qeyri-adi saatı qaldırdı isə, onlar mən öz əl işlərimdə, onların maitniklərində değişiklik eləmişəm. Onlar biraz qeyri-adi alınır. Amma keçmişdə olan saatlarda orada mən heç bir değişiklik eləməyib, ancaq onları təmizləyib, yuyub, asıb asmışam işləyirlər. O saatları bizə göstərə bilərsiniz. Bəli. Elə hal-hazırda dayandığımız burada bu saat mənim öz əl işimdir. Bunun qeyri-adiliyi nədir? Bunun qeyri-adiliyi görürsün, maitnik aşağı yuxarı hərəkət edir. Bax bu hissəsi. Sonra qeyri-adi budur, saatin özü hərəkət edir. Ramiz bəyin muzeyində yaşı bir əsrdən çox olan divar saatlarına, görmə məhdudiyyəti insanlar üçün hazırlanan xüsusi saatlara, əqrəbləri əks istiqamətdə hərəkət edən saatlara da rast gəlmək mümkündür. Ramiz müəllimin kolleksiyasında 3000-ə yaxın saat var. Bu saatlar arasında mənim ən çox diqqətimi çəkən 60-70-ci illərin mexaniki saatıdır. Hətta bu saat o qədər balacadır ki, onun əqrəblərini yalnız böyüdücü ilə görmək mümkündür. Unikal ekspozisiyada 50-60-cı illərin orijinal saatları, yanğın söndürən zəngli saatlar dəyərli eksponatlardandır. Ramiz müəllimin saat kolleksiyasında yaşı bir əsrdən çox olan qədimi cip saatlar da var. Saatsaza görə insan üçün vaxtdan dəyərli heç nə yoxdur. Saatlardan ibarət kolleksiya yığmaqla da elə insanlara zamanın qiymətini anlatmağa çalışıb. Keçmişdə deməli, istifadə ediblər əsas mexanizm olmadığı üçün istifadə ediblər günəş saatindən, su saatindən, qum saatindən, şam saatindən. Mən deməli düzdür, bunlar orijinalda olmasa, mən bunları internetdən götürüb, onların kopyalarını düzəldib qoymuşam bura. Deməli, bu şam saatidir. Şam yandıqca burada rəqəmlər yoxa çıxır, yoxa çıxır. Həm yoxa çıxdığı vaxt ərzində də zamanın neçə olduğunu bildirir. Eyni zamanda burada bir budilnik də vardı, yəni oyadıcı. Həmin budilnik vasitəsilə yuxudan oyanmağı, ya hər hansı bir işi görmək üçün şam əridi, bura çatanda yük düşür bu zvanokun üstünə, başlayır oyadmağı onu. Bu heyrətamiz məkanı gəzdikcə, sanki insan özünü bütün dövrlərin ziyarətçisi kimi hiss edir. Görəsən keçmişdə insanlar vaxtı necə müəyyən ediblər? Sualının cavabı da tam aydın olur. Keçmiş vaxtlarda belə bir saatlardan istifadə eləyiblər. Deməli, həm otağı işıqlandırıblar, eyni zamanda zamanı bilmək üçün bax, belə bir qurğudan istifadə eləyiblər. İşıq, eyni zamanda zaman. İndi mən bunu yandıracağım sizin için, şamı. Bu necə ışıq saldığını, rəqəmlərin göstərdiyini, eyni zamanda da otağın ışıqlanmasını göstərəcək. Bizim saatımız hal-hazırda 1-ə qalıb 25 dəqiqə. 12, 1-ə qalıb bu strelka, bax bu. Ox işarəsi zamanı göstərir. Eyni zamanda da ki, işıqlandırmaq sistemi, otağı işıqlandırmaq üçün belə bir saatdan istifadə edə bilər.
Hər eksponatın üzərində zərgər dəqiqliyinlə çalışan Ramiz Əliyevə bu zəngin ekspozisiyanın bütün eksponatları dəyərli olsa da, xüsusi önəm verdiyi saatı özəliklə düzəldib. Çünki usta ona böyük zəhmət sərf edib. Saatın qeyri-adiliyi ondan ibarətdir ki, ayları, həftənin günlərini özündə əks etdirir. Ən əsası isə hər 15 dəqiqədən bir zəng çalır. Ramiz Əliyevin saatlardan əlavə qədim musiqi plastinkalarından ibarət kolleksiyası da var. Arada Xan Şuşunskinin, Şövkət Ələkbərovanın, Rübabə Muradovanın, Rəşid Behbudovun ifasına qulaq asır. Mən sizin üçün Xan Əminin bir mahnısını qoyacağım, bir baxa görək necə alınır burada. Sevinç Hidayət, Zaur Dadaşov, Mədəniyyət Xəbərləri.